Asiman Abdulləliyeva Şamaxının ən ucqar dağ kəndi olan Laləzarda müəllim kimi fəaliyyətə başlayıb. Qəhrəmanımız Bakı Dövlət Universitetinin Azərbaycan Dili və Ədəbiyyat Fakültəsini bitirib. Buranı məhz özüm, yəni istəyərəkdən seçdim. Yəni heç kəsin seçimi olmadı. Yəni məhz özüm istəyərək seçdim Şamaxının Laləzar kəndini. Nə bilim, müəllim üçün məncə yəni uzaq, yaxın heç bir fərqi yoxdur da. Yəni istər Bakı olsun, istər dağ bir kəndi olsun, müəllim yəni əsas öyrətməyi öyrətməlidir şagirdlərə. Onun üçün kənddə artıq ev də ayrılıb. Asiman müəllimə şəhərdən gəlmə bir müəllimədir, gənc müəllimədir. Mən çalışdım ki, ona ev şəraitini yaratdım, evlə təmin elədim. Hər köməkli, nə lazımdırsa mən ona hamısını təşkil elədim. Şagirdlər isə onu ilk gündən çox seviblər. Bu günlərin bizim sevincimiz işıqatdır. Ona görə ki, bu günlərin bizim yeni məktəbimiz açılışı, həm də yeni Azərbaycan dil və ədəbiyyat müəlliməsinin gəlməsidir. Ona uğurlar arzu edirik. Digər qəhrəmanımız da paytaxtdan Şamaxıya gələrək gənc müəllim kimi işə başlayan müəllimlərdəndir. Rahil Novruzov isə Sumqayıt Dövlət Universitetini bitirib. İlk dəfə sinifə girərkən bu hissin nə olduğunu onda gördüm. Çox qürur verici, çox gözəl bir hissdir. Bütün rayonlarda olduğu kimi Şamaxı rayonunda da müəllim olan tələbat güclüdür. Burada gənc və savadlı müəllimlərə ehtiyac var. Və mən də bunu bilib, bu şəhərə ona görə gəldim. Qeyd edək ki, təyinatla ucqar dağ kəndlərinə gələnlər hesabına müəllim çatışmazlığı aradan qaldırılır.